Her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahredirim ki. Ben Azerbaycanlıyım. Azerbaycanlıyım. Halkımız için asıl kurtuluş tarihidir. Bu tarihi yaradan ise Azerbaycan müstəqilliyinin korunup saxlanılmasında, möhkəmlənməsində, inkişafında müstəsna rol oynayan, daim xalqına arxalanan Heydər Əliyevdir. Heydər Əliyevin adı tarixində həm də böyük klasikal kimi düşür. İstək səndən ümitək Amışından Heydər Əliyev Azərbaycan ağır sözünü sədis edildi. Öbür risklere baxmayaraq, xalqın quruluşu hissiyatını cəsarətlə üzərinə götürdü. Ölkəmizin bu ağır vəziyyətdən qalxmasına həsr olunacaqdır deyən ümumilli lider problemlərin həlli üçün ölkədə vətəndaş həmrəliyini, sabitliyini son dərəcədə vacib sayırdı. Əgər Respublikada İctimai siyasi sabitlik olmasa, sağlam mühit olmasa, heç bir problemlerin həll edilməsindən söhbət gedə bilməz. Heydər Əliyev öz xilaskarlıq missiyası ilə ölkəmizin müstəqilliyini qorudu. Respublikada tığyan edən ictimai siyasi böhranı aradan qaldırdı və dövlətin inkişafının təməlini qoydu. Bu gün xalqımız əmindir ki, müstəqil Azərbaycan Heydər Əliyev ideyaları işığında Prezident İlham Əliyevin rəhbərliyi ilə daha yüksək zirvələr fəth edəcək. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik, biz heç kəsdən asılı deyilik. Nəhayət, 28 il sonra Cənab Ali Başkomandanın əmri ilə iqid oğullarımızın sayəsində Qarabağımızda mənfur düşmənlərdən qurtuldu. 44 gün davam edən haqq mübarizəsi sayəsində bütün dünya gördü ki, Azərbaycan yumruq kimi birdir.
İnanırıq ki, tarixin bu keşməkeşli sınağından üzü ağ, alnı açıq, şərəflə və qürurla çıxan Azərbaycan, qələbəmizin rəmzinə çevrilən dəyərlərimizi daha da möhkəmləndirəcək və dünyanın formalaşmaqda olan yeni strateji mənzərəsində öz mövqeyini daha da gücləndirəcək.